Salam hörmətli məclis iştirakçıları. Bu gün Loğman qardaşımızın nəvəsi Nicat balamızın bir yaşı tamam olur. Dostlar, qohumlar adından Nicat balamızı təbrik edir. Ona həyatda gözəl günlər arzu edirik. Allah verən ömrü sağlam canla yaşasın. Arzu edirik ki, babası adından Nicat balamıza bir şeir ərmağan edirik. Şeirin müəllifi Loğman qardaşımızın yaxın dostu Elxan Nadir tərəfindən Nicat balamıza hədiyyə olunur. Şeirin adı Balamın Balası. Nə yaxşı bəxş edib yaradan səni, atanın, ananın sevinci Nicat, nəsilə davamçı göndərib səni, babanın döyünən ürəyi Nicat. Ayağın xeyirli, uğurlu olsun, ailədə sevinc əsrik olmasın. Xoş arzu həyatda nəsibin olsun. Müşkülün, darlığın heç vaxt olmasın. Yaşa həyatını dərdsiz, kədərsiz, atana, anana sevinc bəxş elə. Heç kimin haqqını etmə dəyərsiz. Hamının başını sən uca elə. Düşmənə sən çəpər, dosta yoldaş ol. Babanın yoluna çıraq ol Nicat. Vətənə layiqli sən bir əsgər ol. Fəxr etsin səninlə baban, ay Nicat. Fəxr etsin səninlə baban, ay Nicat.